Allah sizi xoşbəxt eləsin. Çox sağ olun. Amma mən oynayacağım ya tamaşanı. Biz bir yerdə işləyəcəyik. Hə, hə. Sən oynayacaqsan. Mənim sizə veriləcək qızım yoxdur. Verirsən gözlərə. Mən də o maraqlıdır da, görəsən atam nə dedi? Report deyir. Neydi soruşda? Mən. Soruşda, hə, sən. Nazimə mi? Elçilərə nə dediniz? Sənə nə var, ha, qız? Bənəfşəm verdiniz. Sən iş gücü yoxdur. Bu nə axmaq-axmaq suallardır verirsən. Sənə nə lazımdır? Yeri, hər yerə burnu soxur bu qız. Nazim. Ha? Xəyalın elçiləri gəlmişdilər. Elçiləri deyəndə bir dənə anası gəlmişdi. Sən nə dedin? Başım gəlmədi o arvatdan. Anası ilə olan balası necə olar? Mənim o haliyə veriləsi qızım yoxdur. Və salam. Bəlkə bir dəfə görməklə tez qərar verməyəsin. Mənə elə bir dəfə də bəs eləyir. Mən belə işləri yaxşı bilirəm. Ata, sən haqqında səhv fikirdəsən. Sən mənə ağıl öyrədəsən. Sənə anası lazımdır. Əsas oğlan yaxşıdır. Amma hayatsız baxa, məndən ərdə almasın. Lazım, qurban olum. Bağlam qızımın ağzını, yoxsa mən bilərəm onun ağzına tər bağlayıram. Yaxşı. Danışırdaq, onunla danışırsan. Nədir, anayə? Düz dedim də. Ona danışırdı axı. Eşitmədin, dedi ki, anası pis adamdır, yaxşı adam deyil. Elçin, sən evdə idin də. Hə? Gördün də o qadını. Necə idi?
Mənə tısavuru vermədi. Gənc rejissor Ofeliya Gərəybəylinin tamaşası repertuara salındı. Cəhənnəmə salınsın. Zəhləm getmiş. Baxıram, saytda yenə haqqımda xəbər yaymısan. Çox sağ ol. Aa, yox, müsahibəni Yusif mənim vermişdi axı. Səndən elə yaxşı şeylər çıxmaz. Nə keçiş danışırsan? Nə xəbər? Deyirəm, ikinci xəbəri də mən verim. Ofeliya Gərəybəylinin rəqibi Nuray mane olmaq üçün aktyoru pulla tamaşadan uzaqlaşdırdı. Səncə necədir? Mənə şey atırsan, pulla adam tutan sənin anandır. Bu göz qabağındadır. Mənim anamın heç olmasa niyyəti təmiz idi. Sənin seçin qurtdudur, qurtdu. Sənin fantaziyalarında pis deyil. Çox güclüdür. Hə, repertuara mənim tamaşam düşübsə, fantaziyam güclüdür. Zəif olan isə öz qurduğu tələyə özü düşüb, orada çabalaya-çabalaya qalıb. Salam, Afət, necəsən? Yaxşı, çox yaxşı. Adını kişi qoyub, ağzında söz də qalmır. İndi gör, mən sənə başvan oyunu açıram. Mənim gözəl balam, ağıllı, yaraşıqlı oğluma qız vermədilər. Tomu, mən səndən hər cavabını gözləyirdim, Qız almamış, niyə gəlmirsən? Neyinim, oldu da. Axmaqdılar, elə bilirlər ki, mən doğmanamı elçiliyə göndərmişim. Amma yox deməkləri yaxşı oldu. Biraz vaxt qazanıb, rahat düşünə bilərim. Qardaşı zəni vurur, görünmür. Salam, Rəşid. Xəyal, necəsən? Yaran sağaldı? Hə, sağalıb. Deyirəm, tərs deyivə salıb, sən də öyrənmədim də bunu kimi edir. Neyimə lazım deyə mənim? Mən vaxtım var belə işlərlə məşğul olmağa. Sən necəsən, nəsə problemimiz adın var? Necə olacaq, həmşə kimi teatr. Ömründə bir dəvə bəxtim gətirəcəkdi. Onu da axıracan gedə bilmədim. Nə məsələdir, başa düşmədim. Teatrda bir aktör əvəz eləmişdim. Həmin aktör də qayıdıb gəlib. Rejissor da özümə deyə bilmir ki, daha ona aktör kimi lazım deyirəm. Sənə iş qəhətdir. Sən istedadlı aktörsən, tüpür olanın üzünə çıx o işdən. Onlar biləndə ki, sənə kimi istedadlı aktör ötürüblər, onda da gec olacaq. Nəysə, səni də narahat eləməyəm. Yaxşı, sonra danışarıq. Yaxşı, sağ ol. Doğrudan tüpoydu, bu batısından xəbər olmayan axmaqdır.
Hayırlısın. Ha, yaxşı. Yaxşı, gəlirəm. Hə. Niyaz, yaxşısan? Yaxşıyam əzizə. Əllərin qızıldı da. Darıxmışdım sənin yeməklərin üçün. Nuş olsun. Ata, bizim sənə sürprizimiz var. Doğrudan? Nə sürprizdir elə? Necədir? Xoşuna gəldi? Ağıllı balam sən. Altındakı yazıları oxudum. Biz anamızı çox istəyirik. Biz atamızı çox istəyirik. Onlar bir-birini çox istəyəndə bizi də çox istəyirlər. Bir də dalaşmayın da. Xəyyəm yemək yiyib? Hə, bayaq yedizdimişəm. Alo? Hə, salam, salam. Necəsən? Elə yemək yemək hazırlaşırdım. Nə? Yaxşı. Bir çubuş hazırla, gəlirəm. Mm-hmm.
gəl də mənəm. Yox, yox, yox. Gəlməyəcəm. Deyirəm ki, gəlməyəcəm. Oldum, oldum. Gəlməyəcəm, sağ ol. Səyyam. Atanın balası. Yemək yemisən? Ay, Səyyam. Nə yemisən? Gizicim sana. Sen yediğinle. Buyur. Ye kızım, ye. Sen aç susuz kalmadan bir şey çıkacak. Düzələrin kimi yeməyəcəm. Şəhədə! Yeməyəm hazır, əlimi yuv gələ. Bəlkə Nadirin məsələsini Nazimə deyim, sonra xəbər tutsa. Nazim, sənə bir söz deməliyəm. Heç nə demə. Mən özüm biləm nə inirəm. Qızdır, bir-iki gün ağlayacaq, dayaracaq. Bənifşə, mən çox narahatam onun üçün. Sən başqa söhbətin yoxdur. Var. Dünən zəng eləmişdilər. Telefon pulunu ödəməliyik. Sən bu evdə iş gücün nədir? Mənə problemlər demək. Hə? Sən başqa iş bacarırsan, yəni? Axı, ödəməsə kəsəcəklər. Babalam, sən bilmirsən ki, mən səhərdən axşama kimi işdəyəm. Göndər bu avaralarını ödəsinlər də. Nazim, axı həmişə sən ödəyirdin. Ödə də, kəsərlər axı telefonunuzu. Ay, balam, kəsirlər, cəhənnəmə kəssinlər. Danışmayın, telefon lazımdır sizə. Qohum əqraba ilə danışırdıq da. O da olmaz. Əşi, qutar da bu zırzırı, dırdırı. Əşi, çıx get. Get yemək gətir. Qohumlarım. Sən qohumların sənin ailəndir. Bir yönlü qohumlar da olar. Sənə demişdim ki, bu aramızda sir kimi qalsın. Nə gedib boş-boğaz kimi hamısını o fəlan avcına qoymuşsan? O nə qışqırırsan? İndi sənə görə mən tamaşada oynamıyım. Öz günahın ola-ola onu niyə danlayırsan? Bəs bilmirdin ki, gec tez hər şeyin üstü açılacaq? Sən get, öz işinlə məşğul ol. Mən elə öz işimdəyəm. Amma sən paxıllığından öz işi bitirəcəksən. Ofeli xan, məşqlərə nə vaxt başlayırıq? Nə məşq? Tamaşan məşqlərdə demədiniz mən oynayacağım. Səhv bilirsən. Sən mənim tamaşanda heç vaxt oynamayacaqsan. Qoy bu da sənin elədiyin səhvin cəzası olsun. Ofeli xanım, axı biz... Yusif müəllimin də hər şeyi bilməsini istəmirsən, sən axılarını saxla özüvə. Belə, premyeraya az qalıb. Sən niyə məşq eləmirsən? Rəşid ana. İndi gələcək başlayacaq.
Yaxşı, bax sənə çox güvənirəm ha. Amma indi başqa bir məsələ var. Onu istəyirəm sənlə bölüşüm. Vaxtın var? Hə. İndi sən görəcəksən mən sənlə nə edəcəm. Eşidirsən, bizdə işləyən Ofeliya var, mehmanın qızı. Onların evində bir usta işləyir, onun mənə nömrəsi lazımdır. Hə, vacibdir. Hə, yaxşı. Gözləyirəm, ha. Oldu. Yaxşı. Sağ ol. Gəl, çöyü də aldım. Hı, aldın. Ha? Bax. Sənə öz əlimlə yemək hazırlamışam. Nə əziyyət çəkirdin? Anan dinən gətirdiyi yeməkdən də gətirmişəm. Bir də mənim kimi bəyənməzsən. Öyrəşmişsən axıların dadını. Günəl, sən doğrudan belə fikirləşsən. Yaxşı, mən anamın hazırladığı yeməklərdən yesəm, inciməzsən? Niyə inciyim ki? O sənin anandır. Mən isə sənin gələcək... yəni, məni indi tanıyırsan da. Günəl, sən də oradan fərqli birsən. İndi... çox qızlar belə fikirləşir. Düzü dünən çox qorxurdum ki, anam birdən bizi qəbul eləməz. Xeyr, dua verəndə o qədər sevindim ki. Anam da fərqli insandı Günəl. Onun üçün övladlarının xoşbəxtliyi hər şeydən üstündür. Öz arzuları, istəkləri yox. Bax, sənin qaynanam belə qadındır. O mənim qaynanam yox, anam olacaq. İstəyirəm toyumuz tez olsun. Toy? Ailələrsiz, qohumlarsız necə toy edəyək biz bunu? Mən hər şeyi, hər kəsi nəzərə alıb sənlə bir yerdə olmağa qərar verdim. Bütün həyatımı sənə görə dəyişdim. Sən qohum əqrabalarının bir-iki saat oynamaqlarından əl çəkə bilmirsən. Gəl çörəyini ye, keyfini pozma. Havalar da soyur, xaşın vaxtı gəlir. Günəl, atam gəlir. Ayaqqabılar axşama hazır olar da, hə? Hə, axşam gəlin, narahat olmayın. Götürərsiniz ayaqqabılarınızı. Sağ ol. Sən necə gəl? Yaxşıdır, belə yavaş-yavaş, gördüyün kimi. Və abisi işlər çatdırırsan, hə? Hə. Gedib gələ bilirsən, hə? Hə, idarə edirəm də. Nahar edirsən, hə? Hə. Acdığın varsa gəl bir yerdə elə yiyək. Yə, evə gedirəm. Anam düşlərə pişirəm. Gedim yiyək.
burada ne edirsin? İşimi görürüm. Meğer senin işin indi tiyatrda değil. İyiydi. Niye böyle danışırsan? Başa düşebilmirəm. Soruşmasan yaxşıdır. Biz axı belə danışmamışdıq. Nə baş verib, nə olub? Yaxşı nəsə deyib uzatmayacaq. Dünən aktyorla danışıq və eşitdim. Onu tamaşağa geri qaytardım. Onu da orada edin deməyə. Günah məndədir ki, əvəz elədiyim rola görə bu qədər ümidlənmişdim. Amma mənə yazığın gəlməz. Rəşid! Belə fikirləşməyə haqqım var. Amma o aktor məndən oyun oynamışdı. And olsun ki, onun oyununun üstünü açmaq üçün belə dedim. Mənim o aktorla işləmək fikrim yoxdur. Mən sənlə işləmək istəyirəm, onunla yox. Mənim qəhrəmanım sənsən. Məni yarı yolda qoymaq istəyirsən? O nə sözdür? Yox, bildim. Deyəsən, sənə yuxarıdan göstəriş gəlməlidir. Yadından çıxıb ki, Mehman müəllimin başqa işlərində də işləyirsən. İndi tez get işləri və yekunlaşdır, premyeramıza az qalıb, hələ çoxlu məşq eləməliyik. Hə, yaxşı, bunu atım, gəlirəm. Hə. Bağışda heç bilmədim, atam niyə belə elədi? Bənəfşə, açığı mən də pis olmuşam. Amma narahat olmam, mən sona qədər sənin üçün mübarizə aparacaq. Mən səni sevirəm. Mən də səni çox sevirəm. Eləşdirsən, tezliklə mənim olacaqsan. Ay qız, sənə dün yumuşaq onlar yaxındayım bak. Sən telefonlar yaxındayım ben. Ne olup afala? Görürsen kızın gözünü koyup tanımazlığa. Oğlum bir defa diyeyim ki telefonlar yaxın gitme. Çıkırma. Atamla bak icazı veren, onda danışarsan yaxşı. Şafiqa, düşmana hazırdır. Kurban olun, odana işledi mi? Yaxşı. Oğlum. Nə səs güldü gəlin? Heç nə. Mən de telefon pulunu ödəməyəcəm dedim. Heç kəndən telefonu qopartdın. Mən? Hamınız həddinizi aşmışsınız. İndi bundan sonra görərsiniz siz telefon. Ay gördünüz ha. Qurban olum, Elçin. Qurban olum sən anama, sənə görə anam söz eşidir. Sənə görə anama söz deyil atam. Elçin. Qışqırma, ye. Elə qışqıra-qışqıra qalıb. Qulaq az, oğlanın fikri ciddi olmasaydı, elçilərini göndərməzdi. Düşmənçilik eləmə, bəlkə bugün sabah qohum olduq. Sən aradakı hürməti itirmə, yaxşı? Yaxşı, mən yaxşı. Günün, sən həqiqətən dəlisən, başa düşmürsən ki, düz eləmirsən, bacım bilsə çox əsəbləşəcək. Mən bilirəm ki, səhv addım atmamışam. Nuranə, mən həyatımın qərarlarını verə biləcək yaşdayam. Sən özünə nə qədər güvənirsən? Anlamırsan ki, bu yolda tək deyilsən. Bəs Nadir, güvənirsən ona. Güvənmirsən, çünki bilirsən ki, hər an səni tək qoyub gedə bilər. Getməz. Dilivin dediyinə heç özün də inanmırsan.
Nadir. Günel, başda bayağı xətrinə dəydim. Xahiş elə mənə biraz vaxt verin. Mən sən deyən kimi cəsarətli olacağım. O günü gözləyəcəm. Gəlmirsən evə? Günel, bilirsən, bugün dostumun toyudur. Ham ora parayla qalacaq. Mən də tək getmək istəmirəm. Əgər getmək istəyirsənsə, gedəyim mənə. Hə, yaxşı. Nə vaxt gələrsən dalınca? Gözləyəm, gəlirəm. Bir də orada qızlar hamısı ax paltar giyinəcək, olanlar qara. Əgər ax paltarın varsa, giyin. Yox, çayım yox. Yox, varımdır, giyinərəm. Yaxşı, sağ ol. Oldu hələlik. Baxıram, halal olsun. Məşqlər də yaxşı gedir. Çox sağ olun, Yusif müəllim. Siz sağ olun. Premyerada yəqin ki, yaxşı alınar. Bu mənim ilk işimdir. Ona görə də biraz həyəcanlıyam. Bax, həyəcan uğurun yarısını aparır, ha. Bunu yaddan çıxartma. Həm də, Rəşad, açığın deyim, mən sənin kimi istedadı əldən buraxmaq istəmirəm. Əgər sən də işləmək istəyirsənsə, gəsənlə müqavilə bağlayaq. Yekəlikdə qənd olar. Allahına qurban. Bazarlıq eləyəndə bunlar. Mən sizəm ki, siz Rəşidin atasısınız? Nə lazımdı ki? İmkan verməyin, Ofeliya oğlunuzu bədbəxt eləsin. Ofeliya kimdi? Mehmanın qızı Ofeliya. Rəşidin istedadı yoxdur, amma... Ofeliya onun ağlına girib. Başa düşməm, nə demək istəyirsiniz ki? Demək istəyirəm ki, Ofeliya Rəşidi bugündən teatra gətirib, məşqlərə başlayıblar. Yəni, xəbəriniz olsun da, yaxşı? Bu da belə. Toy burada olacaq. Ha. Bəyimin gəlin biraz romantikdilər, ona görə. Heç kim yox deyə ona görə dedim. Nikah məmuru buradadır. İndi harada olsalar gələrlər. Yəqin biz biraz tez gəlmişik də. Nə əcəb qara geyinmədin? Nə bilim. Bu xoşuma gəldi ona görə. Necəb mənə dostlarımın arasına çıxardırsan? Qorxmursan, atanginin qulağına çatar. Həyat yoldaşım olandan sonra niyə qorxum ki? Həyat yoldaşın? Başa düşmədim. Thank you.
nikah məmuru dostuma görə yox. Bizə görə burdadır. Mən ömür boyu sənin ayaqqablarını düzəltməyə razıyam. Güney. Mənimlə evlənərsən? Mənim bundan başqa arzum var ki, əlbəttə evlənərəm. Burada nə var ki? Həddimi aşmayacam. Qədərində içəcəm. Sən bizə söz vermişdin ki, bir də içməyəcəksən. Narahat olma, az içəcəydin. Yox, Niyaz, sən dəyişməyəcəksən. Sən arağı bizdən çox sevirsən. Axı, sən söz vermişsin ki, bir damcı da olsa dilimə dəyməyəcək. Yaxşı, yaxşı, əsəbləşmə. Bugün axırıncı günümdür. İçki ilə sağollaşacaq. Niyaz, qurban olub, içmə. Heç bir damcı da olsa içmə. İçsən, davamı gələcək, yenə içəcəksin. Niyaz, sən bizə söz vermişsin. Niyaz, axı, həyatını dəyməyəcək. Əzizə, bir də içsəm. Niyaz! Nə olub, ana? Heç nə, qızım. Yatmağa gedirik. Yatma, həm gözəl balam. Mənə biraz televizora baxıb yatacağım. Thank you.
Balu. Yaxşı-yaxşı gələcəm. Baxamma, az içəcəm ha. Yaxşı. Xəyal, haradasan sən? Bəs nə gəlmirsən? Mən işin yanındayım. Hə, sən heç narahat olma, hər şey normaldır. Çoxdan buradayım, əmə. Bəs sən gəlib çıxmadın? Hə, yox, yox. Gəl, sənə yeni xəbərlərim var. Heç bilmirsən ki. Narahat olma, hər şey yaxşı olacaq, ürəyin istədiyi kimi.